وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. ثم أوصيكم ونفسي بتقوى الله، وهي وصية الله للأولين والآخرين، ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله. أمنز نفسما سرسا الله تنقر ما وتوسيدنا. Çünkü bu Allah Teala'nın hem bize hem de bizden evvelki nesillere etdiyi bir nəsihətidir, bir tövsiyəsidir. Buyurur ki, Allah Taala öz kəlamında, biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və sonra bil ki, Allah Taala məxluqatı xəlq edib və onlara ona ibadət etməyi əmr edib. Və əmr edib ki, bəndələri ona iman etsinlər və ondan qeyrinə ibadət olunur, onları tərk etsinlər, onlara küfr etsinlər. Və vəd verib ki, ona iman edənlərə cənnət var və onları cəhənnəm əzabından qoruyacaq. Və onlar üçün cənnətdə növ və növ nemətlər var. Və həmçinin bu dünyada da onlar üçün qəlb rahatlığı, onlar üçün ruzi, bərəkət və növ və növ fəzilət və kəramətlər var. Və bəyan edib ki, iman dərəcələrdən ibarətdir. Bütöv bir şey deyil, dərəcə və şöbələrdən ibarətdir. Bəyan edib ki, ən yüksək dərəcəsi Lə iləhə illallah və ən aşağı dərəcəsi yolda əziyyət verən bir şeyi götürməkdir və yoldan əziyyət verən bir maniyəni götürməkdir. Və bəyan edib ki, həya da imandandır. Və bəyan edib ki, möminlər, Allah Taalaya iman edənlər heç də ona iman etməkdə bir dərəcədə deyil. Əksinə, dərəcələri bir-birindən fərqlənir. Bu səbəbdən də möminlər Allah qatında hamısı bir mərtəbədə deyil. Əksinə, imanlarına görə hər birinin özünün mərtəbəsi var. Və bəyan edib ki, Allah Taala bu möminlərə vəsflər verib, onları vəsfləndirib, kamil imanı olanın vəsfi ilə imanı zəif olanın vəsfi eyni dərəcədə deyil. Bu da Allah Taalanın lütfü və rəhmətindəndir. Ona görə Allahın kitabına, Peyğəmbərinin sünnətinə nəzər salan möminlərin vəsflərini açıq aydın görər. Buyurur ki, Allah Taala bir çox ayədə möminləri vəsf edir. Və buyurur ki, öz kəlamında qadəfləhəl müminun. Əlləzina hum fi salatihim xashiun, əlləzina hum anil lagvi mu'ridun, vəlləzina hum liz-zakati fa'ilun, vəlləzina hum li furujihim hafizun, illa ala azvajihim aw ma malakat aymanuhum fa innahum ghayru malumin. Faman ibtagha wara'a zalika fa ulaika humul adun, vəlləzina hum li amanatihim wa ahdihim ra'un, vəlləzina hum ala salawatihim yuhafizun. أولئك هم الوارثون الذين يرثون الفردوس هم فيها خالدون.
Möminlər həqiqətən də nicat tapdılar. Möminlər həqiqətən də nicat tapdılar. O kəslər ki, namazlarını qorxu ilə qılarlar. O kəslər ki, boş-boş söhbətlərdən, lağlağadan uzaqdılar, ondan qaçarlar. O kəslər ki, zəkat verərlər. O kəslər ki, öz övrətlərini qoruyarlar, yalnız öz zövcələrindən və öz cariyələri istisna olmaqla. Bundan artığını istəyən isə, bundan artığını tələb edən isə onlardır həddi aşanlar. Lakin öz zövcələri və öz cariyələri ilə yaxınlıq etməkdə onlara bir günah yazılmaz. Bundan artığına can atanlar, onlardır düşmənlər. O möminlər ki, əmanətlərini və vədlərini qoruyarlar. O kəslər ki, namazlarını vaxtı-vaxtında qılarlar. Məhz onlardır varis olanlar. Firdovs cənnətinə varis olanlar orada əbədi qalacaqlar. Buyurur ki, Allah Taala qadəf ləhəl müminun. Möminlər artıq nicat tapdılar. Ona görə Əbi Səidən Əl-Xudri radiyallahu anhu ondan mövquf, həmçinin də mərfu olaraq rəvayət olunan hədistə deyir ki, Allah Taala cənnəti bir kərpic qızıldan, bir kərpic gümüşdən xəlq etdi. Və onun malası, palçığı da miskdən idi. Və elə ki, xəlq etdi, dedi ki, tükəllimni, mənimlə danış. Və cənnət danışdı və dedi, ilk dediyi söz, qadəf ləhəl müminun. Möminlər nicat tapdılar. Və mələklər bunu eşitəndə dedilər ki, tubə lək, mənzilul müluk. Necə də xoşbəxtsən sən və ya xoşbəxtçilik olsun, sənə hökmüdarların evisən, mənzilisən. Və bu hədisi də Şeyx Albani silsilə səhihəsində rəvayət edib. Cənnət şəhadət verir ki, möminlər nicat tapdılar artıq. Ona görə də bu ayələri eşidən, bu hədisi eşidən kəslərin nəfsi arzulayır ki, həmin o möminləri tanısın. Onların vəsflərini bilsin və dedik ki, Allahın kitabı, Peyğəmbərinin sünnəsi bu vəsflərlə doludur. Buyurur ki, Allah Taala وَعِبَادُ الرَّحْمَنِ الَّذِينَ يَمْشُونَ عَلَى الْأَرْضِ هَوْنًا وَإِذَا خَاطَبَهُمُ الْجَاهِلُونَ قَالُوا سَلَامًا الَّذِينَ يَبِيتُونَ لِرَبِّهِمْ وَالَّذِينَ يَبِيتُونَ لِرَبِّهِمْ سُجَّدًا وَقِيَامًا وَالَّذِينَ يَقُولُونَ رَبَّنَا اصْرِفْ عَنَّا عَذَابَ جَهَنَّمَ إِنَّ عَذَابَهَا كَانَ غَرَامًا إِنَّهَا سَاءَتْ مُسْتَقَرًّا وَمَقَامًا وَالَّذِينَ إِذَا أَنْفَقُوا لَمْ يُسْرِفُوا وَلَمْ يَفْتَرُوا وَكَانَ بَيْنَ ذَلِكَ قَوَامًا وَالَّذِينَ لا يدعون مع الله إلها آخر ولا يقتلون النفس التي حرم الله إلا بالحق ولا يزنون ومن يفعل ذلك يلقى أثاما. Buyurur ki, Allah Taala Rəhmanın əsl bəndələri o kəslərdir ki, onlar yer üzərində təmkinlə, təvəzzükarlıqla gəzərlər. Cahillər onlara söz attığında, onlara xoşa gəlməz bir söz söylədiyində o zaman onlar onları incitməmək üçün salam deyərlər. Onlar gecəni Rəbbi üçün səcdə və qiyamda, namazda keçirərlər və belə deyərlər ki, ey Rəbbimiz, cəhənnəm əzabını bizdən uzaq et. Şübhəsiz, onun əzabı həmişəlikdir. Doğrudan da o nə pis məkan, nə pis yerdir. Onlar mallarından xərcləyişdə nə israfçılıq edərlər, nə də xəsislik edərlər. Bu ikisi arasında orta bir yol tutarlar. Onlar Allahla yanaşı başqa bir tanrıya ibadət etməzlər. Allahın haram buyurduğu cana nahaq yerə qıymazlar, onu öldürməzlər, zina etməzlər. Hər kim bunu etsə, cəzasını çəkəcəkdir. Və göstərir ki, Allah Taala möminlərin necə əzəmətli vəsfləri var. Onların vəsflərindən hansı ki, Allah Taala öz kitabında və Peyğəmbər sallallahu əleyhi və səlləm öz sünnəsində vəsf edib, bu vəsflərdən biri də istər təfsilatlı şəkildə olsun, istər umumən olsun, Allah Taala və Peyğəmbəri öz kitabında vəsf etdiyi bu vəsflərdən biri də möminlər bir-birinə qarşı mərhəmətlidir. Möminlər bir-birinə qarşı dostdur, bir-birinə yaxşılığı əmr edib, bir-birini pislikdən çəkindirər. Namaz qılar, zəkat verər, Allah və Rasuluna itayət edər. Onlara Allah Taala rəhm edəcək. Nə keçə Allah Taala Tövbə surəsində buyurur ki: "Vəl-müminuna vəl-müminat ba'duhum awliya'u ba'd. Ya'muruna bil-ma'ruf və yanhauna 'anil-munkar və yuqimuna's-salata və yutuna'z-zaka və yutu'una Allah və rasulahu. Ulaika sayarhamuhumullah. İnna Allaha azizun hakim."
Buyurur ki, mömin kişi və qadınlar bir-birinə dostdurlar. Onlar insanlara yaxşı işlər görməyə əmr edər, onları pis işlərdən çəkindirər, namaz qılar, zəkat verər, Allah və elçisinə itaət edər. Allah onlara rəhm edəcək, həqiqətən Allah qüdrətlidir, müdrikdir. Və möminlərin sifətlərindən onlar Allah üçün bir-birlərini sevərlər. Bir-birlərinə nəsihət edərlər, bir-birlərinə dost olarlar, bir-birlərini alçatmazlar və fəsad törətməzlər, bir-birlərinə qarşı fəsad etməzlər, bir-birlərini söyməzlər, yalan danışmazlar. Həmçinin onların vəsflərindən dedi ki, Allah üçün sanki bir-birləri ilə ikiz qardaş kimidirlər. Bir-birlərini sevərlər, haqqı və səbri bir-birlərinə tövsiyə edərlər. Yaxşı və təqvalı işlərdə bir-birləri ilə ünsiyyət qurar, pis və günah işlərdən bir-birlərini çəkindirərlər. Nə yalan danışarlar, nə aldadarlar, nə həsəd, nə kin edərlər bir-birlərinə qarşı. Allah Taala buyurur ki, وَعَطِيُوا اللَّهَ وَرَسُولَهُ اِنْ كُنْتُمْ مُؤْمِنُونَ اِنَّمَا الْمُؤْمِنُونَ الَّذِينَ اِذَا ذُكِرَ اللَّهُ وَجِلَتْ قُلُوبُهُمْ وَإِذَا تُلِيَتْ عَلَيْهِمْ آيَاتُهُ زَادَتْهُمْ إِيمَانًا وَعَلَى رَبِّهِمْ يَتَوَكَّلُونَ الذين يقيمون الصلاة ويؤتون الذين يقيمون الصلاة ومما رزقناهم ينفقون أولئك هم المؤمنون حقا لهم درجات عند ربهم ومغفرة ورزق كريم. Başqa bir ayədə möminləri vəsf edəndə deyir ki, Allaha və elçisinə itaat edin, əgər möminsinizsə. Və sonra buyurur ki, möminlər o kəslərdir ki, Allah xatırlandığı zaman onların qəlbi qorxuya düşər. Qəbləri qorxudan titrəyər, onun ayələri oxunduqda onların imanı artar və yalnız Rəblərinə təvəkkül edərlər və namaz qılarlar və bizim onlara verdiyimiz ruzudan xərcləyərlər. Onlar həqiqi möminlərdir. Onlar üçün Allah yanında yüksək dərəcələr bağışlanma və bolluca ruzi vardır. Möminlərin qəlbi Allah xatırlandıqda qorxudan titrəyər. Və ayələri oxunduğunda onların imanı artar. Allah Taala onları bu cür vəsf edir və həmçinin vəsf edir ki, onlar təvəkkül edəndə yalnız Allah Taalaya təvəkkül edərlər. Ona etimad edərlər, ona arxalanırlar. İzzət və qüvvət sahibi olan Allahı, bu fəziləti, qüvvət və izzət sahibi olmağını Allah Taalaya nisbət edərlər. Həmçinin sifətlərindən namazlarında qorxu içində namaz qılarlar. Namaza girdiklərində Allah Taalanın əzəmətliyini dərk edərlər. Həmçinin vəsflərindən lağlağı, boş-boş danışıqlar olan məclislərdən uzaq olarlar. Həmçinin bu məclislərdən qaçarlar və başqalarını da bu məclislərdən çəkindirərlər. Və nə pisliyi varsa, nə günah iş varsa, nə pis söz, nə pis əməl olan yerlərdən çəkinərlər və başqalarını da ondan uzaq tutarlar. Çalışarlar ki, hətta ailələrində belə, ailələri arasında olan münasibət belə Allah və Rəsulunun əmr etdiyi şəkildə olsun. Allahın razı qaldığı şəkildə olsun və fəsadı sevməzlər. Fəsaddan uzaq olarlar və boş söz eşidəndə ondan qaçarlar. وَإِذَا سَمِيُوا اللَّغْوَ اَعْرَضُوا عَنْهُ وَقَالُوا لَنَا عَمَالُنَا وَلَكُمْ عَمَالُكُمْ وَلَنَا عَمَالُنَا سَلَامٌ عَلَيْكُمْ لَنَا بْتَغِ الْجَاهِلِينَ. Deyərlər ki, onlar lağlağı eşitdikləri zaman üç çevirib gedərlər və deyərlər ki, bizim əməllərimiz bizə, sizin əməlləriniz də özünüzə aiddir. Sizə salam olsun, biz cahillərə qoşulmaq istəmirik. Və onların vəsiflərindən əmanətə xəyanət etməzlər. Onlara verilən əmanəti gözəl bir şəkildə və fərq etməz, istər mənəvi şəkildə olsun, istər hissi şəkildə olsun, hər bir əmanəti layiqincə sahibinə qaytarmağa çalışarlar. Və əmanətə xəyanət etməzlər, namazlarını qoruyarlar və çalışarlar ki, vaxtı-vaxtında qılsın. İstər fərz olsun, istər sünnə namazları olsun, namazları qoruyarlar. Hər bir əhkamları ilə, ərkanları ilə, hər bir şərti ilə namazlarını Allah və Rəsulunun əmr etdiyi şəkildə yerinə yetirməyə çalışarlar. وَالَّذِينَ هُمْ لِأَمَانَاتِهِمْ وَأَحْدِهِمْ رَاعُونَ وَالَّذِينَ هُمْ بِشَهَادَاتِهِمْ قَائِمُونَ وَالَّذِينَ هُمْ عَلَى صَلَوَاتِهِمْ يُحَافِظُونَ. O kəslər ki, əmanətə xəyanət etməzlər, verdikləri sözü yerinə yetirərlər, o kəslər ki, düzgün şəhadət edərlər və o kəslər ki, namazlarını layiqincə qoruyarlar. Və möminlər həris olur, hərisdirlər ki,
insanlara yaxşılığı əmr edib onları pislikdən çəkindirsinlər. Və Allah Taalanın yoluna insanları dəvət etsinlər, çağırsınlar. Allah və Rəsulunun əmr etdiyi bu nuru, çağırdığı bu nuru insanlara çatdırsınlar. Və bu dəvətli bunu da özlərinə peyğəmbərlərin vacib bildiyi kimi vacib bilərlər. Və çalışarlar ki, çağırdıqları bu dəvətə, çağırdıqları kəslərdən qabaq özləri əməl etsinlər. İstər sözlə, istər feillə çalışırlar ki, Allahın və elçisinin əmrlərini yerinə yetirsinlər. Və möminləri öz nəfslərindən üstün tutarlar. Möminlərə qarşı rəhmətli, şəfqətli və mərhəmətli və bir binanın daşları kimi olarlar. Buyurur ki, Allah Taala وَالْمُؤْمِنُونَ وَالْمُؤْمِنَاتُ بَعْدُهُمْ أَوْلِيَاءُ بَعْدٍ يَعْمُرُونَ بِالْمَعْرُوفِ وَيَنْحَوْنَ عَنِ الْمُنْكَرِ Mömin kişilər və mömin qadınlar bir-birlərinə dostdurlar. Onlar yaxşı işlər görməyi buyurar və pis işlərdən insanları çəkindirərlər. Və həmçinin onların sifətlərindən doğru danışmağı özlərinə din bilərlər. Sadiq olarlar istər zahirdə, istərsə də batində yalan danışmazlar. Doğru danışarlar. İstər əməllərində, istər sözlərində doğru olarlar. Və bilərlər ki, daima Allah Taalanın nəzarətindədir. Allah Taalanın elmindən kənar qalmırlar və sözlərində və əməllərində doğru olmağı özlərinə din bilərlər. Və bütün istər dini, istər dünyavi işlərində doğru olarlar və həmçinin onların vəslərindən çalışarlar ki, Allahdan başqa heç kimə möhtac olmasınlar. Və insanlardan nəsə bir şey istəməyi də özlərindən uzaq edərlər. İnsanlardan öz ehtiyaclarını ödəmək üçün nəsə istəməkdən çəkinərlər. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm Əvf ibn-i Məlik Ələşşəyinin rəvayət etdiyi hədistə onlar 8, 7 və ya 9 ravi şəkk edir ədədlərində. Deyir ki, biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanındaydı. 8, 7 və ya 9 idi sayımız. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bizə dedi ki, Ələ tübəyü Rasulallah. Məgər Allahın elçisinə beyyət etməzsiniz və biz də İslama yeni girmiş bir insanlar idik. Və dedi ki, ya Rasulallah, biz sənə artıq beyyət etmişik. Və Peyğəmbər sallallahu aleyhi və səlləm təkrarladı və dedi ki, məgər Allah Taalanın elçisinə beyyət etməzsiniz və dedi ki, ya Rasulallah, biz sənə artıq beyyət etmişik. Və Peyğəmbər sallallahu aleyhi və səlləm yenə üçüncü dəfə təkrarladı. Ələ tübəyyunə Rasulallah, məgər Allahın elçisinə beyyət etməzsiniz və biz əlimizi uzatdıq. Dedi ki, ya Rasulallah, artıq sənə beyyət etmişik, indi nəyə beyyət edək? Və buyurdu ki, sallallahu aleyhi və səlləm, Ələ ən təbudullahə və lə tüşriku bihi şeyə. Beyyət edin ki, Allah Taalaya ibadət edəcəksiniz və ona heç bir şeyi şəriş qoşmayacaqsınız. Və salavatul xəms və tutu'u. Həmsinin 5 vaxt namaza və həmsinin itayət etməyə beyyət edin. Və buyurur ki, Əvf ibn-i Məlik və asarra kəlimətən xafiyyətən. Sonra gizlicə sakit bir söz dedi və dedi ki, وَلَا تَسْأَلُوا النَّاسَ اَشْيَا İnsanlardan heç nəyi istəməyəcəksiniz. Və sonra buyurur ki, radiyallahu anhu, həmin o kəsləri görərdin ki, onlardan birinin əlindən qamçı düşəndə onu kimdənsə ona götürüb verməyi istəməzdilər. Əksinə, özləri miniklərindən düşüb götürərdilər. Həmçinin möminlərin vəsiflərindən onlar xeyr etməyə tələsərlər. Xeyirdə bir-birləri ilə yarışarlar. İstər sözlə, istər feillə, istəyərlər ki, xeyr etməklə bacardıqları qədər Allah Taalaya yaxınlaşsınlar. Və xüsusi vəsiflərindən Allah Taala onları vəsf edəndə onların gecə namazlarına durduğunu qeyd edir. Həmçinin cəmaat namazlarına getdiklərini qeyd edir və buyurur ki, onlar gecə namazlarını, cəmaat namazlarını qoruyarlar, xüsusən də işa və sabah namazını, sübh namazını. Həmçinin möminlərin vəsiflərində onlar İslamı başa düşməkdə can atarlar ki, onu Allah Taalanın və Peyğəmbərinin buyurduğu kimi, səhabələrinin başa düşdüyü kimi başa düşsünlər, düzgün başa düşsünlər, həddi aşmasınlar, ifrata varmasınlar. Dünya həmçinin vəsiflərindən onlar bütün xurafatdan, şirkdən və bidətdən uzaqdırlar. Və dünya, tərki dünya etməzlər, necə ki, bəzi zəlalət firqələri edir. Əksinə, ahirəti qəsd edərlər, Allahın yanında olana can atarlar, lakin dünyadan da öz paylarını unutmazlar. Həmçinin onların vəsiflərindən gözəl əxlaqda olmağa çalışarlar. Çalışarlar ki, gözəl və kamil əxlaqda olsunlar. İstər zahirən,
istər batinən, həmçinin onların vəsflərindən, onlar onlara qarşı pislik edənə qarşı onlar pislik etməzlər. Əksinə, bağışlanmağı özlərinə din, bağışlamağı özlərinə din və mənhəz bilərlər və həmçinin haqq sözü harada olursa olsun deyərlər. Və heç kim Allahdan başqa heç kimdən də çəkinməzlər. Həmçinin möminlərin vəsflərindən Allah Taalanın əhdinə sadiqdirlər. Allah Taalanın əmr etdiyi bu dini yaşamağa çalışarlar və bu din üzərində sabit qalmağa çalışarlar və Allah Taalanın bu əhdini layiqincə yerinə yetirərlər. Və Allah Taala həmçinin vəsflərindən Allah Taalanın əmr etdiyi kəslərlə əlaqə saxlayarlar və qadağan etdiyi kəslərdən uzaq olarlar. Və buyurur ki, Allah Taala vallazina yasiluna ma'amara Allahu bihi an yusala və yaxşavna rabbahum və yaxafuna su'al hisab. وَالَّذِينَ صَبَرُوا ابْتِغَاءَ وَجْهِ رَبِّهِمْ وَأَقَامُوا الصَّلَاةَ وَأَنْفَقُوا مِمَّا رَزَقْنَاهُمْ سِرًّا وَعَلَانِيَةً وَيَدْرَعُونَ بِالْحَسَنَةِ السَّيِّئَةِ اُولَٰئِكَ لَهُمُ الْعُقْبَى الدَّارِ Buyurur ki, o kəslər ki, Allah Taalanın əlaqə saxlamağı əmr etdiyi kəslərlə əlaqə saxlayarlar, yəni qohumluq əlaqələrini saxlayarlar, Rəblərindən və qiyamət gününün pis haqq hesabından qorxarlar. O kəslər ki, Rəblərinin razılığı üçün səbr edir, namaz qılır, onlara verdiyimiz ruzidən gizlində və aşkarda xərcləyirlər, pisliyin qarşılığını yaxşılıqla dəf edirlər, yaxşılıqla alırlar, məhz onları axirət günü gözəl diyar gözləyir, gözəl yurt gözləyir. Və onların sifətlərindən dedi ki, onlar Allah və Rəsulunun əmr etdiyi ilə əlaqə saxlamağa çalışarlar. Qohumluq əlaqələrini saxlayarlar, valideynə qarşı rəftarda gözəl rəftar edərlər, valideynin qayğısına qalarlar. Qonşuları ilə gözəl rəftarda olarlar, Allah Taalanın itayətində səbr edərlər. Həmçinin Allah Taalanın haramlarından səbr edərlər, yəni Allahın qadağan etdiyi haramları etməzlər. Həmçinin etdiyi əməllərdə, danışdığı sözlərdə riyadan, şirkdən, təkəbbürlükdən uzaq olarlar. Yalnız etdiyi əməllərə görə, etdikləri yaxşılıqlara görə Allah Taalanın razılığını və axirətdə cənnəti qəsd edərlər. Həmçinin onların sifətlərindən, necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm İmam Buxarinin rəvayət etdiyi hədisdə buyurur ki, sallallahu aleyhi və səlləm müsəlman müsəlmanın qardaşıdır. Ona zülm etməz, onu zülmə məruz qalmağa qoymaz, yəni ona qarşı zülm edənlərə mane olar, həmçinin onun ehtiyacını ödəyər. Buyurur ki, sallallahu aleyhi və səlləm, kim bir qardaşının ehtiyacını ödəyərsə, Allah Taala onun ehtiyacını ödəyər. Kim bir müsəlmanın kədərini apararsa, Allah Taala qiyamət günü onun kədərini aparar. Kim bir müsəlmanın eybini örtərsə, Allah Taala qiyamət günü onun eybini örtər. Həmçinin Əbu Hüreyrənin Peyğəmbər sallallahu əleyhi və səlləmlə rəvayət etdiyi hədisdə gələn möminin vəsflərindən buyurur ki, sallallahu əleyhi və səlləm: "Lə təhasətu və lə tənəcəşu və lə təbağadu və lə tədabəru və lə yəbiy bə'dukum alə bəyi əxi və kunu ibadəllahi ixvana." المسلم أخو المسلم لا يظلمه ولا يخزله ولا يحقره التقوى ها هنا يشير إلى صدره ثلاث Buyurur ki, sallallahu aleyhi və səlləm, bir-birinizə qarşı həsəd etməyin və malın qiymətini qaldırmaq üçün saxta alıcılar tutmayın, bir-birinizə nifrət etməyin, bir-birinizə arxa çevirməyin, bir qardaşınızın ticarəti üzərinə ticarət etməyin, ey Allahın qulları, Allahın qulları qardaş olun. Müsəlman müsəlmanın qardaşıdır. Ona zülm etməz, onu alçatmaz, onu təhqir etməz və sonra buyurur ki, sallallahu aleyhi və səlləm, təqva buradadır. Yəni, Allah qorxusu buradadır və üç dəfə öz sinəsinə işarə edir. Və sonra sözünün davamında buyurur ki, müsəlmanın şərə düşməsinin qardaşını alçatması kifayət edər. Müsəlmanın şərə düşməsi üçün müsəlman qardaşını alçatması kifayət edər və sonra buyurur ki, müsəlmana başqa müsəlmanın haramdır qanı, malı və namusu. Bu da möminlərin Allahın kitabında və Peyğəmbərin sallallahu aleyhi və səlləmin sünnəsində gələn bəzi vəsflər idi. Bəzi sifətlər idi ki, hər bir müsəlman çalışmalıdır ki, bu vəsflərdə olsun, bu salih sifətlərdə olsun. Allah Taala bizi möminlərin bu gözəl sifətlərində olmağı bizə nəsib etsin, bizi eşidir, faydalardan etsin. Əqulu mə təsməun və əstəxfirullah li və ləkum və lisəl-müslümin kulli zəmin fəstəxfirun nəhru və ahur rahim.